Qarabağ oyununda bilet aldı yəqin ki. Bəli, bəli, aldım. Adam başı 2 dənə bilet verirlər. Yəqin ki, bu biletlərin məhdudiyyəti ilə bağlıdır. Haradasa 15-20 dəqiqədə gözləyirəm. Neçə dənə aldınız? Mən 2 dənə aldım. 2 dənə aldım. Bəli, əslində çox lazım idi. Çünki dostlarım işdə olduğu üçün gələ bilmirlər. Amma 2 dənə aldım. İndi bir dostumla görüşüb gələcəyik. Təxminən neçə saatdır gözləyirsiniz? Haradasa 20 dəqiqə, 25 dəqiqədir. 20 dəqiqə, 25 dəqiqə. Yəni, bu yaxınlarda gəlmişsin, yəni, içərdən gözləmişsin. Yox, bu yaxınlarda gəlmişəm. Dostlarımın əlaqə saxladım, dedilər ki, ikisini götür, qalanı da bir yerdə götürərik. Təxmin neçə dəqiqə gözləyirsiniz? Yarım saat olar. Neçə dənə almışsınız? Bir dənə. Bir dənə. Neçə dənə qiyməti? 10 manat. 10 manat. Qarabağ toyuna yenə onlarını göndərsəniz, nədir inşallah? Qələbə. Hansı qələbə? Təxmin neçə dəqiqə görmüşsünüz? Məncə, mənim fikrimcə, oyunun baxdığımız səsi play mərhələsi olduğuna görə gözlədiyim dəqiqəyə dəyər ki, yəni insanlar bu normal bir haldır ki, insanlar çoxdur. İnsanlar çox olduğuna görə normal bir vaxt gözlədim. Haradasa 15 dəqiqə, 20 dəqiqə. Bu normal qəbul edirəm bu vaxtı. Neçə dənə bilet almışsınız? 3 dənə bilet almışam. Qiyməti 10 manat. İndi 10 manat. Bəli. Bəs oyun gözləntiləriniz nədir Qarabağdan? Bilirsiniz, biraz Qarabağın oyununa necə deyim? Gözlənilməz bir oyun oynayır da Qarabağ. Hər dəfə bir cür oynayır. Biraz aldatma. Mənim fikrimdə bir oyun aldadır, ikinci oyun daha yaxşı nəticə gözləyir. Və bu nəticənin Qarabağ üçün çox önəmli olduğunu deyərək inanıram ki, Qarabağ keçəcək Çempionlar Liqasına. Uğurlar arzu edirəm buradan hər birinizə. Neçə dəqiqə gözləyirsiniz? Təxminən 20 dəqiqə olur. 20 dəqiqə. Neçə dənə bilet aldınız? 4 dənə. Bir şəxsə 4 dənə verirlər? Yox, 2 nəfər. Bəs Qarabağın oyununa gözləntiləriniz nədir? Ümid edirik ki, qətiqə qazana bilir mərhələsinə. 2 dəfədir. Yəqin ki, siz gəlməmişdən bura çox adam var idi. Var idi, ailə bu qədər də var idi. Bundan az olmadı. Sıra ilə daxil ola bilirsiniz, yoxsa kim gələ gəldi uzadırdı? Kim özün qabağa bastı? Ona görə 20 dəqiqə gözləmişsiniz. Təxminən neçə dəqiqə gözləyirsiniz? 15. Neçənci şəxsdən soruyordur? Təxminən 8-9. Sıra var idi, yoxsa kim əlini uzadırdı götürə bilirdi? Yox, uyğun idi, yəni qaydaqanım var idi. Neçə dənə almışsınız siz belə qiyməti? 3 dənə bilet almışam, hərəsi 10 manatdır. Hərəsi 10 manatdır. Bəli. Qarabağın oyundan gözləntiləriniz nədir? Yalnız qələbə. Yalnız qələbə. Sizə tur keçə biləcək? İnşallah. Neçə dəqiqə gözləyirsiniz? 10-15 dəqiqə olar. Sırayla gözləyirsiniz, yoxsa? Yox, sırayla. Neçə dənə bilet almışsınız? 2 nəfər idi, 6 dənə bilet. Oyundan gözləntiləriniz nədir Qarabağın oyundan? Ən azından neçəsə?